Türkiyənin ikinci astronavtı Tuva Cihangir Atasevərin kosmosa səfəri iyun ayında baş tutacaq. O, 1,5 saatlik elmi missiya çərçivəsində 7 elmi təcrübə həyata keçirəcək. Astronavt Tuva Cihangir Atasevərin suborbital uçuşu hava şəraiti uyğun olarsa, 8 iyun tarixində ABŞ-nin New Mexico ştatında Virgin Galactic şirkətinə aid məkanda reallaşacaq. Təxminən 1,5 saat davam etməsi planlaşdırılan uçuşda astronavtımızı daşıyacaq. VSS Unity suborbital vasitəsi əvvəlcə daşıyıcı təyyarə ilə təxminən 14 kilometr yüksəkliyə çıxacaq. Daha sonra hibrid yanacaqla işləyən raket mühərrikini yandıracaq və 85 kilometrdən 90 kilometrə qədər yüksəkliyə çatacaq. Təxminən 3 dəqiqə davam edəcək sərbəst düşmədə bioloji molekullar, gen analizi, insulin qələm testi, radiasiya analizi kimi təcrübələr aparılacaq. Atasevərin həyata keçirəcəyi təcrübələrin alimlərin tədqiqatlarına mühüm töhfə verəcəyi gözlənilir. Tuva Cihangir Atasevər Anadolu Agentliyinə müsahibəsində deyib ki, uçuş zamanı Türkiyə və Azərbaycan bayraqlarını özü ilə götürəcək. 2023-cü ilin aprelində Texnofest-dəki təqdimatımızda möhtərəm prezidentimizin verdiyi bayraq mənimlə olacaq. Anamın vətəni olan Azərbaycanın bayrağı sinəmdə, Türkiyə bayrağının düz yanında olacaq. Bu iki bayraq burada yan-yana, iki xalq çiyin-çiyinə olduğu kimi kosmos səyahətin boyu da yan-yana olacaq. Bundan əlavə, ailəmin və yaxın həmkarlarımın kosmosa aparmaq üçün mənə təhvil verdiyi bəzi kiçik əşyalar da yanımda olacaq. Qeyd edək ki, Tuva Cihangir Atasevər 12 avqust 1992-ci ildə Ankara'da anadan olub. Bilkent Universitetinin Elektrik və Elektronika Mühəndisliyi Fakültəsini bitirib. Daha sonra Kaliforniya Universitetində, Irvində Elektrik və Elektronika Mühəndisliyi üzrə magistr dərəcəsi qazanıb. Daha sonra 5 il Roketsanda Avionik Sistem Mühəndisi vəzifəsində çalışıb.